Abdullah'ya nizamı attı sahipcan. Buldu. Bu cemaatin bak bu kendin başına açtığı oyun vaziyat budur. İnanmıyorsun bakın bak. Bakın 2000 metre kanal kazdık. 2000 metre. Derinliği 3 metre. Karaçay'a ders su terkası aldı. Gelip kazdık bu kanunudur. Bu kanunusudur. Ben, bakın benim vaziyatıma. Benim hayatıma bak. Neyden ben sehre kimi yatmamış. Bak bu gece. Bakın harman, uşak, hamısı içindeyiz. Hamımız. Cenab başçı, cenab polis sahasının reisi, cenab prokurorluk, cenab prezident. Bu amansızın, bu qan içən əlindən məni alın. Ben vallahi daha yaşaya bilmirəm. Ben ne günahım var? 15 illik mənim əziyyətim bir gecənin içində ədəbəcək. 15 illik əziyyətim. Belə də olan şey deyil. Bu, biz harcı zamanda yaşayırıq. O pulu var deyib, mən kimi kərkəsib, ölməlidir. Ya, mən batmalıyam, ölməliyəm mən. Baxın mənim vəziyyətim, baxın mənim arvad uşağımın gününə. Oturdu Bakıda milyonlar qazanır, milyonlar. Mən ölməliyəm milyon üçünlərin altındır.